Fonddan bildirildi ki, qərarla 5 bənd üzrə dəyişiklik həyata keçirilib. Sözü gedən dəyişikliklər belə artırımlar baş verən zaman pensiya məbləğinin yenidən hesablanmasına və artırılmasına imkan yaradacaq. Əmək pensiyalarının bundan öncəki qanunda artırılması ilə bağlı qərarlar dəyişdirilmişdir. Yəni, açıqlama versək, belə deyə bilərik ki, bundan öncə pensiyaların artırılmasında vəzifə maaşları artdıqda onların pensiyası yenidən hesablanılaraq artırılırdı. Amma bundan sonra hər il bir dəfə ölkə üzrə nominal əmək haqqının illik artım tempinə uyğun olaraq müvafiq icra hakimiyyəti orqanının qərarı əsasında artırıldıqda qulluq əlavəsinə görə pensiya alan şəxslərin də pensiyası onlarla bərabər artırılacaqdır. Qeyd edək ki, sadalananlar yalnız dövlət qulluqçuları, hərbi qulluqçular və xüsusi rütbəli şəxslərə şamildir. Sırf olaraq dövlət qulluqçuları, xüsusi rütbəli şəxslər və hərbi qulluqçular da nəzərdə tutulmuşdur. Çünki digər növ pensiya alan vətəndaşlarımız ildə bir dəfə əmək pensiyaları bu qaydada artırılırdı. Bu digər kateqoriyadan olan sadaladığımız şəxslərin isə pensiyaları bu qanunla onlarla bərabərləşdirildi. Hafizə Əliyeva, Cəmil Məhərrəmov, NTV Xəbər.